Ombudsman aparatının fəaliyyəti Azərbaycanda bir amorf bir qurumdur. Bu ombudsman aparatı müstəqil fəaliyyət göstərən bir aparat olmadığı üçün zaman-zaman, hər zaman ombudsman aparatının fəaliyyət göstərməli olduğu işlərdən daha çox bunlar sanki prezident aparatından alan sifarişləri yerinə yetirmiş olur. Biz zaman-zaman görmüşük ki, bunlar həbsxanalarda işgəncələrə məruz qalan siyasi məhbuslara və digər məhbuslara baş çəkiblər. Hansı ki, bu ombudsman aparatının bir çox işçiləri, əməkdaşları bu işgəncə faktlarını gözləri görə-görə təəssüflər olsun ki, bunu ictimaiyyətdən gizlədiblər. Digər bir məsələ isə ondan ibarətdir. Deyək ki, ictimai siyasi fəalların oğurlanması polis tərəfindən baş verəndə bilirsiniz. Müxtəlif polis bölmələrinə aparılır, amma onlar hara getdiyi məlum deyil. Valideynlərindən gizlədilir, dostlarından, tanışlarından, ictimaiyyətdən gizlədilir və ombudsman aparatına zəng eləyəndə soruşanda ki, bəs onların yeri hardadır? Ombudsman aparatından cavab olur ki, biz də araşdırırıq harda olduqlarını. Yəni, bax, belə bir vəziyyətdir. Ona görə də mən ombudsman aparatının hansısa bir ciddi hesabat tərtib etdiyini və o hesabatın ölkədəki reallığı əks etdirdiyini düşünmürəm. Onlar daha çox çalışırlar ki, sanki ölkədə insan haqları, demokratiya ilə bağlı vəziyyət hər şey yağ kimidir. İnsanlar firavan yaşayırlar, azad yaşayırlar. Yəni, belə deyək, qısa olaraq deyək ki, ombudsman aparatının verdiyi bəyanatlar, hazırladığı hesabatlar Azərbaycan prezidentinin və prezident aparatının digər rəsmlərinin verdiyi bəyanatlardan heç nə ilə fərqlənməyib indiyənə qədər. Fundamental problemlər həll olmamış hələ də qalır. Bilirsiniz, 2014-cü ildə qanunvericiliyə olan mürtəci dəyişikliklər ölkədə vətəndaş cəmiyyətinin de facto fəaliyyətini dayandırması demək. Bir çox fəallar ölkəni tərk ediblər, bəzi QHT-lər təşkilatlarını bağlayıblar, bəziləri isə adda budda hələ də ayaqdadırlar. Mən deyərdim ki, vətəndaş cəmiyyəti ilə bağlı və nə vətəndaş cəmiyyəti sözünü də de facto sıradan çıxarıb Azərbaycan hakimiyyətini deyim nəyə görə. Çünki Azərbaycan vətəndaş cəmiyyəti fəalları indi hazırda işlədikləri, deyək ki, servis kontrakt bağlayaraq işləyirlər. Deyək ki, hansısa bir kişi donorlamı xaricdən sadəcə servis kontrakt bağlayıb işləməyə. Amma sadəcə bu vətəndaş cəmiyyəti fəalı kimi deyil, daha çox sahibkar kimi fəaliyyət göstərir. İndi siz təsəvvür edin, vətəndaş cəmiyyəti hala sahibkar olar. Bax, belə təzadlar yaranır. Bir tərəfdən isə əlbəttə ki, vətəndaş cəmiyyətinə olan baskılar hələ də qalmaqdadır. Məhdudiyyətlər var. Qrant təşkilatların qeydiyyatı ilə bağlı, qrantların qeydiyyatı ilə bağlı. Ümumiyyətlə, ölkədə olan müstəqil vətəndaş cəmiyyəti nümayəndələri demək olar ki, qrant almaq imkanına malik deyil. Birincisi, ölkədə donorlar yoxdur. Bilirsiniz, qanunvericiyə dəyişikliklər olduqdan sonra donorların hamısı ölkəni tərk edir. İkincisi də, hətta sənin qrantın olsa belə, deyək ki, qeydiyyatın olmalıdır və sən bunu, deyək ki, siz bunu, deyək ki, Ədliyyə Nazirliyinə qeydiyyatdan keçirməlisiniz. Və bu da çox çətin bir prosedur. Siz təsəvvür edin, Avropa Birliyinin özünün vaxtı ilə qrant layihələri var idi. Yəni, vətəndaş cəmiyyəti, məsələn, 2016-cı ildə bir sıra vətəndaş cəmiyyəti nümayəndələri, müstəqil vətəndaş cəmiyyəti nümayəndələri həmin qrantları qalib olunmuş. Sadəcə Avropa İttifaqı həmin dövrdə həmin qrantları Azərbaycan Respublikası Maliyyə Nazirliyinə razılaşdıra bilmədiyindən, halbuki həmin qrantları həqiqi müstəqil təşkilatlar almışlar. Ona görə Avropa İttifaqı həmin layihələri burdakı vətəndaş cəmiyyəti təşkilatlarına ayıra bilmədi və həmin maliyyə qayıtdı Brüsselə. Bu Brüsselə də paylandı Ermənistana, Azərbaycana, Gürcüstana və Belorusiyadakı vətəndaş cəmiyyəti təşkilatlarına. Bax, belə bir vəziyyət var. Və mən hesab edirəm ki, Azərbaycan hakimiyyəti indiyənə qədər heç bir ciddi addım atmayıb bu sahədə. Və problemlər hələ də qalmaqdadır. Vətəndaş cəmiyyəti nümayəndələrinin bir çoxu, xüsusilə məsələn, mən indi Avropa İttifaqı Şərq Tərəfdaşı və Vətəndaş Cəmiyyəti Forumunun Azərbaycan Milli Platformasının koordinatoruyam. Hətta bizim deyək ki, Milli Platformada 65 təşkilat var. Onların bir 10-una yaxın ictimai fəal hələ də sərhəd yoxlamalarına məruz qalır. Səfərlərə gedəndə, qayıdanda mənasız sərhəd yoxlamalar. Bəzi, deyək ki, 5 nəfər platformanın üzvü xaricdə mühacir həyatı yaşayır. Bir nəfər həbsdə idi, Mehman Hüseynov, Reportyanın təhlükəsi və azadlığın üstün rəhbəri. O artıq, şükürlər olsun ki, artıq azadlıqdadır. Amma biz bunu qənaətbəxş hesab etmirik. Ümumiyyətlə hesab edirik ki, Azərbaycan hakimiyyəti həqiqətən də
belə deyim ki, islahat aparmaq istəyirsə, ilk olaraq ölkədə köklü bir barışıq əldə etməlidir. Bütün ictimai siyasi qurumlarla, müxalifətlə, bütün düşərgə ilə aradakı uçurumu aradan qaldırmaq üçün. Birinci növbədə nə etməlidir? Siyasi məhbusların hamısı gedişəsiz azad olmalıdır. İkinci növbədə vətəndaş cəmiyyətinə qarşı olan baskılar dayandırılmalıdır. Vətəndaş cəmiyyətinin fəaliyyətini məhdudlaşdıran qanunvericilik təkmilləşməlidir bir mənalı şəkildə. Azərbaycan beynəlxalq təşkilatlar qarşısında, xüsusilə Avropa İttifaqı Şərq Tərəfdaşlığı Proqramı çərçivəsində üzərinə düşən öhdəlikləri yerinə yetirməlidir. Bax, bütün bunlar olandan sonra həqiqətən də demək olar ki, Azərbaycanda vətəndaş cəmiyyətində, mediada xüsusilə də, mən yadımdan çıxdı bunu qeyd etmək və digər sahələrdə həqiqi inkişafa nail olmaq olar. Yoxsa indiki halda bunu demək həqiqətən çox çətindir. Mən, yəni, hiss olunmur, sadəcə gözə çülüfülməkdir bu baş verənlərin hamısı.